Qismət ansamblı yenidən bir araya gəldi. Qismət qrupu isə deyəsən Səməd Səmədovdan ayrıldı. Ətraflı sıradakı sujetimizdən. Qismət qrupu Səməd Səmədovdan ayrıldı mı? Onlar özərdə çörək tapacaqlar. Hansı xarici qonağın konsertində Səməd bəy də səhnədə olacaq? O konsertdə iştirak edir. Xalq artisti Səməd Səmədova bu dəfə köhnə dostu Sevda Əli qızı və gənc ifaçı Habilin əhatəsində gördük. Artıq 15 ildir ki Sevda xanımla çalışıram. Ən özümdüsü mənəm də. Sevda xanım çalışıram. Yarınızdan da qismət qrupu vardı. Vüqar Bəxtiyar indi və cavan deməli şəkili balası Habil Məmmədovdur bizimlə. Qismət ansamblının artıq yeni mahnısı da yazılıb. Mənə belə xoşsan, mənə belə gözəlsən, mənə belə şirinsən, mənə belə şəkərsən. Bəlkə mən oxuyaq mı mahnı? Sən də bir ilahinin lütfüsən, özünə şükür demək qəşəngsən. Mənə belə xoşsan, mənə belə gözəlsən, mənə belə şirinsən, mənə belə şəkərsən. Səməd bəy, bəs qismət qrupu necə oldu? Onlar müstəqildilər, onları formalaşdırdım, onları populyarlaşdırdım, onları rəndədən keçirdim və verdim xalqımızın İxtiyarına. Onlar özərdə çörək tapacaqlar. Artıq tapıblar. Qismət qrupunun əlinə çörək verən Səməd Səmədova Qismət ansamblının gənc üzvü Habil xeyli təriflədi. Mən hansısa bir tanımış müğənni ilə işləyərdim, yəni yaşım azdı işləyərdim. Mən orada danlayardılar, azdan çoxdan Səməd mənim bəyənir məni və mənə hörmət qoyur, mən də Səməd mənimi başımın üstündə saxlayıram. İnşallah həmişə də saxlayacaq. Cavanları bəziləri, mən istəmirəm heç kəsə nəsə deyim, yəni yol vermir. Amma Səmədin belə bir xüsusiyyəti var, da dəfələrini siz görmüşsünüz. Cavanlara hər dəfə dəstək olur, yol açıq olar üçün məsəl üçün ki, geçsinlər, onlar da tanınsınlar. Ay Qismət ansamblının üzvləri qulağımıza bir xəbər çatıb. Rusiyalı ulduz Stas Mikhaylovun mahnısını ifa edir. Sən duyğulu, mən duyğulu, məndən gizlətmə sevgini, səssiz qalma. Dostlar gülər, düşmən ağlar, sevgindən nigar olma. Eşitdik ki, indi də onunla səhnə paylaşacaqsınız. Stas Mikhaylovun bir gözəl mahnısı var, o mahnını biz Azərbaycan dilində oxumuşuq. Sözləri Samir Vidaya məxsusdur. Ayın 4-ü Stas Mikhaylovun konsertində biz Heydər Əliyev sarayında birlikdə o konsertdə iştirak edirik. Mahnıya klip çəkməyi düşünən Səməd bəy, Stası da dəvət eləyəcəksizmi? Yox, elə deməyim. Ola bilər Stas Mikhaylovun konsertində o fraqmenti biz verək klipimizə. Səməd Səmədov Qismət ansamblı ilə birlikdə bu yay konsertlər verməyi planlaşdırır. Söz verirəm ki, bu yay, uzağa gedmirik, bu yay biz çoxlu konsertlərlə, istər Azərbaycan bölgəsində, istər Yaşıl teatrında, istər hocam çoxlu konsertlər verəcək. Söz verirəm. Səməd də dedi, qutardı. Səməd dedi, vəssalam. Baxın, Səməd bəy, sözü dediniz. Sevənləriniz konsertləri gözləyəcək. Təki gözlərinin kökü saralmasın.